Ontario Goose Game 3-cü bölüm. Nə eləmək lazımdır? Bilmirəm nə eləmək lazımdır. Birinci bura keçək sonra. Aha! Nə qəşəng, nə qəşəng, nə qəşəng. Aha! Aç görüm, aç görüm, aç görüm, aç görüm, aç görüm, aç. Aha! Qəşəng bir şey gördüm orada, onu götürmək lazımdır. Tak, bura nədir belə? Oh! Oh! Qısa yol açdıq. Bağbanın yanında. Keçən bölümdə burada vardı, bağlıydı yol. Bağbanzad. Zor. Zor. Nə qəşəng. Bunu götürmək olur. Bu nədir? Bu nədir? Ay da nə zor da eho çıxır. Mənə bir dənə deyin görüm. Mən nəsə o basein tərəf ürəyim çəkir. İstəyirəm basein tərəfə gedəm. Aha. Aa, mən bunu necə görmədim? Mən bunu necə görmədim? Aa, mən yadımdan çıxıb. Axı bu qaz nədir? Bizim missiyalarımız nədir? Aha, təzə missiyalarımız. Make someone break the fancy vase. Bahalı vazanı elə ki, kimsə qırsın. Help the woman dress up the bust. Liftçiyi arvada geyindir. Kişiyə öz çayından içməyə nə? Spit out nədir? Spit tüpürməkdir. Nəysə, çayınla nəsə eləsin. Lenti özünə bağla. Sonra adamı ayaq yalın getməyə məcbur elə. Və yu. Paltarları yu. Nəysə yu. Yəni, vobşem, nəyi yuruq? Qadının alt paltarı. Sonra, yəni, lipcik. Nəyə qorxuruq bu sözdən. İstərsəməz o söz adama belə bir siz qorxu, vahiməyə salır. Başa düşürsünüz? Adam deyəndə belə qorxur. Hani nə bilim, çəkinir. Söyüş söyməkdən belə çəkinmirəm o söz deməyə çəkindiyim qədər. Bir cüt corab, şəpit, bir də sabun. Hamısını aparıb batmalıyıq baseynə. Demişdim də bunu. Aha. Nə baxsan, amıq. Xəbər də olmadı. Yaxşı da, yaxşı, yaxşı. Ged otur. Ged otur, mən işimi görüm də. Ged otur. Otur, qəzetini götür. Qəzetini götür, ay sal, davay. Otur, heç nə eləmirəm mən. Valla heç nə eləmirəm, elə baxıram sana. Sən gözlə, sən gözlə. Sən bax. Ayağını dəyiş də, o birisi ayağının üstə qoy. Aa, o birisi ayağının üstə dur. Tak, bilmirəm ikinci şərti necə götürmək lazımdır. Nəysə. Bu nədir? Qızıl gül. Yaxşı, qızıl gülə dəymir. Bu nədir? Bu lentdir yəqin ki. Hoppa. Başa düşdüm. Bunu da aç. Açmaq olmur bunu. Yaxşı. Aa! Tak, qoy arvad getsin. Biz girək. Tak, arvadın davranışına baxmaq lazımdır burada. Arvada bax, kişini pısır. Ay, nə? Ay, bu nə pis adamdır. Deyəsən təxmin elədim üçün nə tər şey eləmək lazımdır vazan qırdırmaq ona. O orada kişini pısanda. Qırdım, hə. Sən öyle bir dənə çəkməklə hər şeyi qırdım. Deyən görüm mən burada. Mən burada aşk macəraları yaşadıram. Bunları başa düşmədim. Tak, bir dənə poxu. Ha, sabun tapdım. Sabun, sabun. Sabun lazımdır mənə. Sabun da bay. Getdi o tərəfə. Qayıtdıq. Sən nəyinə lazımdır mənim sabunum? Göt. Qırmışam, zor eləmişəm. Başqa. Ayda. Sən nəsənsən məndən? Sən, ay səni. Çayını töküm sənin buralarla poxa poxa qatım, indi sən bax. Qreçka belə.
Tak, vazanı ona necə qırdırım? Oh. Mən təxmin elədim, deyəsən. Bunu aparıram bu tərəfə. Bilsiz nə qayram, bunu gizlədirəm. Deyin, hə. Atıram bunu bu tərəfə. Özüm gəlirəm bunun yanında yerinə dururam, o da mənim boğazıma taxır onu. Va belə. Gətax, gətax, gətax. Atağa canlı qaz deyiləm. Sən gəsən. Abta buradayım da. Ay saltaq. Bir baxın gördü nə qəşəy olsun, arvad çəkilsin qəbdənə. Ay Allah, görün mən şirin oldum, görün nə qəşəy oldum. Ay sən, ay nə qəşəy oldum, ona bax. Ay sən, gör nə qəşəy oldum. Görün nə qəşəy oldum, bir dənə baxın bunu lendən. Ay da, nə qəşəy oldum, nə şirin oldum, hə. Ləzzət elədi, xoşuma gəldi, bu oyunu sevirəm. Nəsə məndən? Dəymə lentimi, lentimi oğuram bülə. Dəymə lentimi, dəymə lentimi. Get, arvadın məhləsindəyim, get. Ay, sənə nə, bax, sənə girib çıxanı nədir bunun? Cundur. Ay, səni... Borc olsun sənin bütün var yoxunu suyun içində boğmaq bilə, yumaq bilə. Sən gözləmə, qoyacam. Lentimizi çıxartdı. Gör kim qəşəl lentimiz var idi. Yox, söz verirəm. O şeyin sonunda düzəldəcəm şeyi. Lenti taxtıracam arvada təzdən. Dax, gözlə nə deyir bizə? Make the man spit out his tea. Çayını tüpürməkdir, nədir? Başa çıxamıram. Arvadına boost. Boost nədir bab şey? Arvada boost geyindir. Boost nədir? Boost mən alt paltarı bilirdim. Nəysə. Bahalı vazanı elə ki, qırsın. Bahalı vazanı bilsiz necə qırmaq olar? Qoy görə arvad biləcək bizi burada ya yox. Arvad yazıq qorxdu. Yaxşı, yaxşı, mənəm. Okey. Tuxda bir şeydir. Untazın içində kim gül əkər? Xiyarsan, dalboyubsan sən. Ə, prosta qazam da, heç kimi heç nə dəymirəm. Corablarına dəyirəm prostara da, o da ki, corabdır da, yəni corab bölüşmək lazımdır. Paltar adam olmayan... Corabım yoxdur ki, yəqin ki, corab ehtiyacım qalıb da, corabı da ancaq düşmüşəm. Attım corabı bura. Başqa. Başqa. Daha ikinci kruqa getdik. Bu çay içən moment mən arxadan o dəmir var ha. Dəmir yekə. O yekə dəmiri part şey vurmalıyam. Elə gəzirəm. Heç nə eləmirəm. Heç nə eləmirəm. Prosta durmuşam buna baxıram. Bax indi orada çay içən vaxtı bu dəmiri vuracam. O oradan çaya xıtdəyindən töküləcək. Boğazından gələcək çay. Burnundan gələcək çay. Ay sal çay niyə iç rahat. Sən niyə çay içmə? Bu niyə çay içməmişdən əvvəl şey eləyir? Ayağını oxalayır. Va belə. Gemində arvadı paz deyəcək. Tak, corabla lifçik burada. Davam eləyək, yaxşı. Ədi corabdır da, bir dənə tək dərdin corab olsun da. Corabı əlimdən alasan, bir dənə yazıq qazın corabını əlindən alasan insən. Bir dənə yazıq qazın corabını alasan sən. Nə kasıb adamlarsınız siz, nə kasıb iradəli insanlarsınız siz. Qapının arasında qaldım mədəniyyətsiz bülə. Bax, bunu geyinməlidir arvad. Bunu necə geyinsin bilmirəm. Corab sənin deyil üçün. Corab üçün mənimdir. Məncə çay içəmiyəsən sən, çaşqan yerdə içən.
Yerdə də yanında çaşqı. Ay, nə dal boya bu insanlar böyüyüb. Öz başına ola bilmirlər. Onu da bunun arxasına yığaq. Vsyo, hazırdır. Bir dənə paltarı yox, biz bax, bir dənə o, bir dənə şəpit. Ay, yaxşı, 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 yaxşı. Bir də sabun. Vsyo. Vsyo. Okey. Ay, çaşqan burdadır, götür. Dalbayob. Baseynində orada paltar yuyuram. Problem yoxdur ki. Ha! Anladım. Deyəsən anladım. Tema bilirsiniz nədir? Kişi burada hansısa nəyisə tapanda, kişi burada nəyisə tapanda. Kişi burada nəyisə tapanda götürür onu pox kimi tullayır şeyə. Gəl. At görüm onu oradan. Ümid edirəm ki, əlinə verməyəcək onu. Dəymirəm də sana. Görsən, baseynində orada vabşi paltar yuram. Sən gör, Marvada liftçiyi nətər verəsən. Va belə. Hayda, baba. Zor fikirləşdik. Tak, gözdə. Tak, gözdə. Nə qaldı? Arvada şey tax geyindir. Bir də ki, eləlik adam. Aha, yenə tango, yenə tango. Yenə tango, yenə tango elə, yenə. Hara qaçırsan? Axşama kimi belə səndən oynaya bilərəm, bilirsən onu. Sabun da əlindən düşdü. Yadından çıxdı sabun. Bağışda deyir, vazan qırdım, deyir, s**an vazana, manə. Mənim zorabım stanır orada. Gəl də, gəl bura. Ayda, mən bunu necə ayıqyalın? Bunu ayıqyalın geyinmək üçün gerək. Şo, qazetin su oldu. Pox oldu qazetin. Gəl bura. Girdin mi suya tamamilə? Çıxar şəpini. Çıxar şəpini. Şəpini çıxar. Məncə yeti şəpini çıxartmalı. Aha, liftçiyi də tapdı. 2 dənə məsələ qaldı. 2 dənə məsələni də həll eləyib, vəsə. Bu bölüm də bağlandı. Bunu yəqin ki, nəyəsə görə şey verib də yəni bunu. Sıçdım sənə açıqıncı. Nə ad götürəm sənə açıqını, nə pis oldu ə? Nə pis oldu ə? Bəlkə bunu açıqı taxtırım mən. Bay! Bəlkə bunu... Bir dənə fikir verin, oradakı o büslə, bu kişi nəsə oxşarlığı var, haa, çox qəribə oxşarlığı var. Bu kişiyə bu paltarları geyindirməli, papaqdır, nə bilim, ağzına aldığı çöpdür. Yənmədin, yənmədin, ha ha ha, yənmədin. Ay s**an, patstava deyə başdan əqə. Mən burdan bura sənin sevgilinin, gizli sevgilinin çeyşüyünü bura qoyuram. Görsünüz, eynəyi taxdı ona, büstə.
Ala bunu da apart şeylə. Tax ora. Gözdə papaq da gətirəm. Gözdə örtmə, örtmə, örtmə. Gəl papağı da gətirəm də, örtmə. Örtmə, qoy çıxım papağı da gətirəm də. Sənin xeyrini eləyirəm də. Ziyanla mı eləyirəm? Ay, bu arvad nə? Ay, bu arvad nə tərə? Bunun gizli sevgilisi imiş ya, qara. Get denən ki, sevirəm də sən. Səndən xoşum gəlir. Sənə baxıram pis-pis o şeylər kimi. Nə deyirlər ona? Tərbiyəsiz şeylər kimi. Və salam. Gördünüz, büstü də düzəltdik. Bir dənə qaldı əsas məsələ. Kişi elə elə ki, barefoot şeydir də, keçə, ayaq yalın. Haa, nəsə yarışmaymış. O yarışmaya o gülü elə eləmək lazım ki, kimsə qopartsın. Bu, görürsünüz bunu, bu bıçağı. Bıçaq nədir? Qayçı bilə, bağban qayçısı. O bağban qayçısı məncə orada rol var. Bağban qayçısını. Ona görə bir onu götürək, aparaq o tərəfə. Amıq, sən o bayaq mənim boğazımdan lenti ki qopartdın, ay. Sən o qızıl gülünü kəs, kösün, puh, kökündən kəsimsən, bax. Mən belə-belə eləyəndə nə olur ki indi bu? X**nə sən o qızıl gülü görərsən, bax. Deməli, sizə temanı deyim, bu qızıl gül yarışma üçündür. Hee, tutdum temanı. Bu qızıl gül yarışma üçündür, yarışma üçündür. Bu qızıl gülü deyək ki, elə ki, kimsə dərsin. Onu dərmək üçün siz nə qayırıram? Bunu belə eləyirəm. Bundan da gəlirəm ki, bunu bir də seylə. Pis günə düşüb, onu düzəlt. Kolu düzəlt, o da təsadüfən o qızıl gülü vurub kəsəcək. Bax indi, əvəz-əvəz olacaqlar, bax Zeynən, vazaynın. Aha. Uy, nə pis oldu? Nə pis oldu? Arvaddadır, arvad elədi. Gəl ay kişi. Ay gədə, negr, gəl. Arvad gülünü dərdi. Get gör, gülünü dərdi arvad. Mən sana söz vermişdim, bilət, sən o gülünü sana yicdirəcəm, indi sən gözdə. Gəl bax, sən gülünü verim əlinə, sən indi bax. Ala. Ala. Qızıl gül. Ala, qızıl gül bilə. Nə qarəsən? Sağ verirəm, çox gözəlsiz xanım, tanış olmaq olar sizinlə. Çaşqanı aparım, sən bax. Deyən ey, sən deyən ey, elə bir sən asan qutarasın belə. Yox. Ver bura bunu, ver bura bulyat. Bulyat. Məncə kişi getməlidir yatmağa, bekarçılıqdan da, çünki çaşqa yox, şey yoxdur, çay yox. Nə eləyəcən indi? De görəm, nə eləyəsən? Mən söz vermişdim, o kişi ayaq yalın gedəcək, söz vermişdim. Ala. Gəl. Hə. Gəl. Gəl. Nə pis oldu, ayaq yalın gəldi. Nə pis oldu, nə pis oldu. Ala, bunu da bura bonus kimi qoyuram. Nəysə, dostlar, bu missiyanı burada bitirdik. Bu bölümü burada bitirdik. Oyunun davamını istəyirsinizsə, orada bir dənə like atın. Yazın orada qaz niyə xoşunuza gəldi. Əlbəttə ki, yazmayasın, heç kim mən dediyimi almır. Sağ olun, dostlar. Burada bitirirəm bölümü, vabşə nə deyirəm, nə danışıram bilmirəm.